Bugün eseri ve Azerbaycan'ın halk artisti milletvekili Zeynep Xanlarovanın doğum günüdür. Sənətkarın keçdiyi ömür yolunun bir hissəsinə Çinarə Vaqif nəzər salıb. Bu səs tez bir zamanda uşaqdan böyüyə hamıya usulladı. Bu səs Zeynep Xanlarovanın səsidir. Cahargah muğamının ilk qadın ifaçısı. Azərbaycan səhnəsinin leylisi, əslisi Zeynep Yahyaqızı Xanlarovanın bugün doğum günüdür. Azərbaycan dünyaya sadəcə səsi ilə deyil, xanımlığı, sadəliyi və səmimliyi ilə də tanıdıb Zeynep xanım. Dövrünün bir çox xitlərinin müəllifinin zövqü, qəlbləri oxşayan gözəl nəğmələri ilə yanaşı, həm də geyimində də özünü göstərirdi. Hər kəsin həvəslə dinlədiyi və seyr etdiyi Zeynep Xanlarova təvazökarlığı ilə də daim seçilir və sevilir. Bəli, o zirvədədir. Elə bir zirvədə ki, ora asan fəth olunmur. Özünün də dediyi kimi, Zeynep xanım mahnının sahibidir. Qonağı deyil. O, həm də millət vəkilidir. Onu sevən millətinin vəkili. Lakin bir vaxtlar dünyanın xoşbəxti mənəm dünyada deyən Zeynep Xanlarovanın son vaxtlar ifa etdiyi mahnılar qəmgin notlara köklənib. Çünki xalq artistinin Qarabağ adlı bir dərdi var. Növbəti yaşınızı Qarabağda keçirməniz diləyi ilə səsinizi də elə məscidi düzündə verəcəyiniz konsertdən eşidək Zeynep xanım. Sənəsi Demir Nəki